Və davam edirik əziz tamaşaçılarımız. Növbəti mövzumuzu qeyd edelim. Mövzumuz yenə də çox aktualdır, növbəti aktual bir mövzudur. Valideynlərimiz, xüsusən də analarımız daha diqqətli olun. Bizim proqramımız canlı yayımlanır. Suallarınız olarsa həm zəng edə bilərsiniz 404-31-10 nömrəsinə, həmçinin həkim at xəttiş Instagram səhifəmizə də suallarınızı yazıb göndərə bilərsiniz. Mövzumuz uşaqlarda qurd xəstəlikləri, uşaqlarda yuxu problemləri və uşaqların ana südündən imtina etmələrinin səbəbləri haqqındadır. Qonağımız isə Xətai Estetik Klinikasının həkim pediatri Kənan Qarayevdir. Kənan doktor, xoş gəlmişsiniz. Yenə də çox xoşdur sizi studiyamızda görmək. Həmişəki kimi tamaşaçılarımıza faydalı məlumatlar ötürəcəksiniz, əminəm, inşallah. Və başlayaq ilk mövzumuzu qeyd edədim, uşaqlarda qurd xəstəlikləri. Çox aktual bir mövzudur, çox mübahisəli bir mövzudur. İlk elə başlayaq, nə deməkdir əslində? Belə deyək də, belə başlayaq mövzuya. Uşaqlarda bütün yaş qruplarında, belə deyək, ana südü alan uşaqlarda qurd xəstəliklərinə, parazitar xəstəliklərə yoluxma ehtimalı çox azdır. Ana südü uşaqları ondan qoruyur. Ancaq daha bir yaşın üstünə qalxdıqca, ana südü qəbulu azaldıqca bütün yaş qruplarında uşaqlarda qurd və yaxud parazitar xəstəliklərə rast gəlmə var. Yəni, belə deyək, 10 uşaqdan 9-unda biz bir kontrol müayinəyə baxsaq, onlarda bir parazitin və yaxud da qurdların aşkarlanmasını biz görə bilərik. Ancaq burada önəmli faktorlar nələrdən ibarətdir ki, biz hər uşağa bu diaqnozu qoyub müalicə verəcək mi, hər uşağa biz dərman verə bilərik mi? Burada önəmli faktorlar nədir? Əgər bir uşaq bizə müraciət edirsə, İki uşaq arasında biz müqayisə apara bilərik. Bir uşağın fiziki inkişafı, əqli inkişafı və zeyhinli durumu normal gedirsə, ancaq aktiv bir qurd əlamətləri yoxdursa, fiziki inkişaf dediyim kimi normaldırsa, orada çox da bunun üzərinə getməyə ehtiyac yoxdur. Bəli, profilaktik baxışlar zamanı aşkarlanarsa, qurd və yaxud da parazitlər, biz onlara, yenə deyirəm, kitabların, protokolların icazə verdiyi preparat və yaxud da preparatlardan istifadə edə bilərik. Müalicəsinə gəldikdə biraz orada qarışıq məsələlər var, onu da nəzərinizə çatdıracağım. Ancaq digər bir pasiyent tutaq ki, uşaq müraciət edir, belə bir əlamətlərlə anası deyir ki, doktor, uşaq gecə yatan zamanı ağzından yastığa su axmalar, dişlərini qıcama, göbək ətrafında sancılar tutma və yaxud da davamlı şəkildə sancı ağrıların olması müşahidə oluna bilər. Bütün gün ərzində və yaxud da gecə zamanları qaşınma olur arxa nahiyəsində. Həmçinin də aşırı iştahlılıq fonunda çəkidən geri qalma müşahidə oluna bilər və yaxud da iştahsızlıq müşahidə olunur. Fikir dağınıqlığı, əsəblilik, gərginlik, yuxu pozğunluqları qurd xəstəliklərinin əlamətlərində görə bilərik. Və bu fonda artıq biz analizə baxırıq və hansı bir qurd çıxırsa onun dərmanını biz veririk. Burada önəmli faktor, diaqnostikada bəzən qarışıqlıqlar var. Bəzi tip işçiləri, deyək, qeyri-ənənəvi, belə deyək, elmi əsası o qədər də olmayan müayinə metodlarına əl atırlar. Həm valideyni maddi ziyan vururlar, həm də uşaqlar mənəvi və psixoloji travma alırlar. Misal üçün, müəyyən aparatlardan diaqnoz qoymaq üçün istifadə edə bilirlər və yaxud da qan analizində bir çox qurdları araşdırmağa çalışırlar. Ancaq ədəbiyyatların bizə verdiyi tək müayinə metodu, güvənli metod nəcisinin baxılmasıdır və orada biz hansı bir qurdu görəriksə, onun daha doğrusu yumurtasını yaxud da süfrəsini görəriksə, ona qarşı biz kitabların icazə verdiyi bir adda, çox nadir halda iki adda bir preparatdan istifadə edə bilərik. Məsəl üçün, qeyər deliyan bilər deyilən valideynlərinə çox qorxduğu bir ibtidai var. Qurd var. Bu, valideynlərin yanaşdığı qədər təhlükəli bir şey deyil. Əgər bu, ətraf mühitdən bədənə daxil olubsa, onun xaric olması üçün də bizim əlimizdə bir mənbələr var. Və bunun müalicəsində biz bir adda preparatdan istifadə, yəni 5-7 gün ərzində bir adda preparatdan istifadə edərək, onu bədəndən xaric edə bilirik. Amma bəzən bizim yanımıza gələn valideynlərdə biz görürük ki, bir tutaq ki, gerdeliyan bilə və yaxud da askarida fərqi yoxdur, hər hansı biri olursa, müalicələrində uzun-uzadı dərmanlar, bir neçə reseplərin verildiyini biz görürük. Həm kimyəvi tərkibli preparatlar, həm bitki tərkibli preparatlar və bunun üzərindən aparatlarla və yaxud da bağırsaqların yuyulmasından prosedurlar yerinə yetirirlər. Amma biz bunlara qarşı deyilik, amma bunların düzgün olmadığını söyləyirik. Yəni, ədəbiyyat və elmimizə nə deyirsə, onun üzərindən getmək lazımdır. Əgər bir problemi biz bir tablet qanla və yaxud da 3-7 günü bir dərmanla həll edə biliriksə, niyə uşağa psixoloji bir travma verərək, onun bağırsaqına müəyyən bir bitkiləri, dərmanları yer edərək onlara gələcək həyatında və indiki psixoloji bir travmanı biz yeridək. Maddiyyatı qoyaq bir qırağa, amma psixoloji bir travmanı almağı
bir ömür boyu bu uşağın stres və yaxud da psixoloji sarsıntı keçirməsi əvəzində keçiriləcəkdir. Ona görə də mən çox xahiş edirəm ki, bunlara diqqət yetirsinlər. Dəfələrlə gəlib baxırıq ki, valideynlər yenidirəm, mən çox narahat olub gərdiləm bilə. Qanda yoxlayırlar. Məsələn, yoxlayırlar immunoglobin C. Amma bu analizin C formasını yoxlamağın bir anlamı yoxdur. Çünki artıq bədəndə bir antitel yaranıbdır. Yəni, bunu bədənə bir dəfə daxil olub, xarici olubsa, deməli, bədəndə bu C forması həmçə yüksək göstərəcək. Ən güvənli metodumuz nəcis analizində baxıb parazitlərin aşkarlanması və diaqnoz qoyulub müalicəsini verməsidir. Yəni, valideynlər, yenə söylədiyim kimi, bir çox preparatlardan yazılıb istifadə ediblər, ancaq yenə də fayda ala bilməyiblər. Ancaq kitabların bizə verdiyi bir adda bir preparatla biz bunu düzəldə bilirlər. Ay, öd yollarında bu problem var, bağırsaqda problem var. Bir çox sistemə həzm yollarını demək olar ki, əhatə edərək 5-6 adda dərman verirlər. Bu, düzgün olmayan bir metoddur, yəni yanlış qərardır. Xahiş edirəm buna. Çünki biz işlədim. Təbii ki, biz zərif və sap bir varlıqlarla işləyirik. Onlara biz çox düzgün yanaşmalıyıq ki, gələcəkdə də biz onların sağlamlığını qoruya bilək. Əgər düzgün indi biz yolları seçməsək, gələcəkdə də çox ciddi problemlərlə qarşılaşa bilərik. Ona görə də bir daha mən valideynlərin nəzərinə çatdırıram ki, bu məsələlərdə düzgün seçimi, düzgün müalicəni və düzgün bir doktorun tapmağında çox düşünüb qərar alsınlar. Tamaşaçılarımızın suallarından istəyirəm məskurt xəstəliklərlə bağlı səsləndirmək. Qeyd edilir ki, nəcisdə çıxıb askaret yumurtaları, amma heç bir əlamət yoxdur. Yəni, nə qaşıntı, nə ağızdan su gəlmə, dişləri qıcama, heç bir əlamət yoxdur. Bu düzgündürmü bu cəqiniz, nə məsələt görürsünüz? Bu məsələ hər il, biraz öncə söylədiyim ki, müzakirə olunur. Həkimlər arasında və beynəlxalq arenalarda müzakirə olunur. Belə bir qərar qəbul olunur. Üstünlük bu tərəfdədir ki, əgər uşağın fiziki, əqli, psixoloji durumu normal gedirsə, aktiv bir şikayəti yoxdursa, bir daha, bir həftə fasilə verək, bir də baxmaq lazım. Yəni, heç olmasa bir ay ərzində, bir, iki, üç dəfə təkrar bir analizə baxmaq lazımdır. Həqiqətən orada təsdiqlənərsə, onlar profilaktik bir şeylər verə bilərik. Ancaq aktiv bir əlamət olmadığı qədər, dediyim kimi, inkişaf normal gedirsə, dərmanları, kimyəvi tərkib və yaxud da ağır dərmanlara çox ehtiyac yoxdur. Təəssüflər olsun ki, dediyiniz kimi, yanlış olaraq həftələrlə, günlərlə, hətta aylarla təkrar-təkrar yanlış müalicələr alır. Hətta illərlə biz müalicə alan uşaqlar görmüşük. Çox təəssüf. Yəni, buradan da təşəkkür edirik sizin vasitənizə maarifləndirmiş oluruq tamaşaçılarımız üçün də, analarımızı, valideynlərimizi ki, diqqətli olsunlar. Digər bir məsələ hansı ki, yenə də çox bizə müraciət edirlər bu sualla. Uşaqlarda yuxu problemləri ilə bağlı, sən də yenidə olduqdan sonra qeyd edirlər ki, uşaq gecələr yatmır, ağlayır. Məsələn, nə problemi var? Ümumiyyətlə, nə deməkdir bu uşaqlarda yuxu problemi? Necə olmalıdır yuxu rejiminə? Yuxu məsələləri də valideynləri narahat edən məsələlərdən biridir. Yəni, burada belədir. İlk dünyaya göz açan uşaqlar, biz necə onlara yanaşarıqsa, necə onlara rutin həyat tərzi quraraqsa, onların da belə deyək, bir ömür yuxu rejimi və həyat rejimi ona uyğun davam edə bilər. Biz ilkin etapda, ilk 2 ayına qədər uşaqlarda və yaxud da 3 ayına qədər yuxuda bir problemlərin olduğunu görə bilərik. Ancaq buna fizioloji bir hallar təsir göstərə bilər. İlk 2-3 ay ərzində uşaqlar, məsəl üçün, gecə və gündüzü düzgün ayrı edə bilmirlər. İlk 2 aydan sonra onlarda artıq gecə və gündüzü fərqlənmə formalaşır və bu zaman yuxu pozunluqları müşahidə oluna bilər. Və yaxud da ilk 3 ayına qədər uşaqlarda köp sancı məsələlərinin olmağı ona yuxularına mənfi təsir göstərə bilər. Və yaxud da qida rejiminin düzgün tutulmaması, ananın düzgün onu qidalandıra bilməməsi yuxu rejiminə təsir göstərə bilər. Yenə də təcrübələrlə biz danışanda maraqlı olur. İki uşaq götürülüb və təcrübə aparılıbdır. Bu bağça və məktəb yaşlı uşaqlardan gedir söhbət. Bir uşağın yuxu rejimi tam normal olub, rutin yatma saatları eyni, oyanma saatları eyni, günorta da istəyə bağlı olaraq yata bilərsə yatırdır. Digər uşaqda isə tam əksinə qeyri-iradi yuxu rejimləri gecə saatlı aralarında çox fərq olub, gündüz oyanmalarında problemlər olub və bu uşağın məktəb saatlarını izlənilib və qərar olunub ki, uşaqların qavramasında, adaptasiyasında və insanlara olan yanaşmasında çox fərqlilik var. Bu uşaqlar bir zəka geriliyi, çox hərəkətlilik, gündüz yuxluluğa meyillik, amma yata bilməməsi fonunda dərsi qavrama və belə deyək, zehni və fiziki inkişafının tormozlanması və yaxud da yayınma halları müşahidə olunmuşdur. Ona görə də rutin həyat tərzini uşaqları normal tutmaq istəyiriksə, inkişafı normal tutmaq istəyiriksə, disiplinli yuxu rejiminin olması çox vacibdir.
vacibdir və yatma və qalxma saatları arasında eyni saatları tutmaq lazımdır. Bəli, istirahət günləri bir saat önə və yaxud arxaya biz çəkə bilərik. Bu problem olmaz. Amma həftə içi bağça və yaxud məktəbə gedən uşaqlar varsa, buna çox önəm vermək lazımdır. Yəni uşaqların yuxu rejiminin pozulması ailədə də problemlər yaradır. Çünki ona uyğun valideynlərin də yuxu rejimi pozulur və sonda ailədə bir gərginlik, stres və həmçinin də belə deyək də həyat tərzinin normal getməməsi müşahidə oluna bilir. Ona görə də yuxu rejimi normal olan uşaqlarda ailədə də bir normal huzur müşahidə olunur. Ən azına sadə bir məqam istəyirdim tamaşaçılarımıza sizin vasitənizdə aydınlıq gətirək ki, belə işıq açıq qalır deyir, uşağın yuxusu gəlmir. Ən azından melatoninin yuxu hormonu qaranlıqda ifraz olunur. Heç olmasa bunlara riayət eləmək lazımdır ki, düzgün yuxu rejimini valideynlər, xüsusən də analar təşkil eləməlidir. Təbii. Məsəl üçün düz buyurursunuz. İşıq, televizor və yaxud da telefonun və yaxud da hər hansı bir səs verici bir şeylərin uşağı yatırdan zaman işləməsi, məşğul olunması uşağın yuxu rejimini poza bilər və yaxud da yayındıra bilər. Ona görə də yatmaq üçün normal bir qaranlıq otaq seçilməlidir. Temperatur axşam saatları 18 dərəcəyə qədər enə bilər yataq otağında. Rahat geyindirilməlidir və normal şəkildə belə deyək, kiçik yaşlı uşaq, daki südəmər bir uşaqdırsa onun yuxu rejimini necə qurmalıyıq? Uşaq ilk olaraq südəmər uşaq ana südü qəbul edir, yataq paltarı geydirilir, otağı komfort olunur, yataqına uzadılır və yaxud da ana qucağında laylay deyə uşağa yatağına gətizdirilir, artıq yuxuna keçmə ərəfəsində yerinə qoyularaq həmin laylay davam edərək onun yatızdırılması məsləhətdir. Amma erkən yaşlı uşaqlarda nədir məsələ? Bu uşaqlar da yatmamışdan öncə südünü qəbul edir, dişləri yuyulur, yatmaq üçün pejamaları geyinilir və otaqda yenə deyimiz komfort mühit yaradılır. Sonra isə ona ən gözəl bir nağılın, onun sinir sistemini rahatladan, dedektiv yox, agresiv şəkildə olan bir şeylər yox, rahatladan bir nağılın və yaxud da kitabların oxunulması onun yuxu rejiminin normal olmasına şərait yarada bilər. Bəzən valideynlər uşağın yuxusundan şikayət edir, deyirəm, nə inirsiniz? Deyir, doktor, verir telefonu uşağın əlinə ki, baxa-baxa yatsın, amma bu tam əksidir. Uşaq da orada nə istəyir? Baxır. Elə bir şeylərə baxır ki, yəni onu baxandan sonra yatmaq mümkün deyil, hərəkətli bir şeylərə baxır. Həmçində onun, siz dediyiniz kimi, işıq məsələləri onun uşağın sinir sistemini qızıqlandırır, oyaq saxlayır və hormonu ifrazın qarşısını alır və nəticədə yuxu rejimi pozulur. Və uşaq istədiyi vaxtda yatır. Bir gün birdə, bir gün 11-də və yaxud onda və yuxu rejiminin pozulması, rutin pozulur və gələcək həyatında uşağın fiziki, psixoloji inkişafının geri qalması və digər uşaqlardan inkişaf geri qalmasını biz müşahidə edə bilirik. Saat, yuxu saatları və bu zaman vacib olan hormonlar haqqında da biz məlumat verməyinizi xahiş edəcəyik. Amma əziz tamaşaçılarımız, ilk əvvəl bizim bir video görüntümüz var. Buyurun, izləyin. Tibbin bir çox sahələri üzrə sizə xidmət göstərən, Xətai Klinikasının yüksək standartlara cavab verən pediatriya şöbəsində mütəxəssis Kənan Qarayev tərəfindən yeni doğulan körpələrin müayinəsi, onlarda rast gəlinən anadan gəlmə və qazanılmış problemlərin aradan qaldırılması, anaların körpələrin düzgün qidalandırılması, qulluğu və s. hallarla əlaqəli maarifləndirilməsi, yeni doğulan və bütün yaş qruplarında olan uşaqlarda profilaktik peyvəndlərin edilməsi, yuxarı və aşağı tənəffüs yollarının allergik xəstəlikləri, allergik rinit, allergik konyuktivit, bronxial asma, pnevmoniya, qəbzlik, ishal, qurd xəstəlikləri, yeni doğulmuşlarda anemiya, raxit, immun sistem çatışmazlığı, iştahsızlığın səbəblərinin araşdırılması və düzgün müalicəsi. Eyni zamanda uşaqlarda hiperaktivlik, diqqətsizlik kimi xəstəliklərin müayinə və müalicəsi həyata keçirilir. Xətai Klinikası, gələcəyimiz bizimlə sağlam olsun. Və davam edir əziz tamaşaçılarımız. Mən bir daha nəzərinizə çatdırım ki, mövzumuz uşaqlarda qurd xəstəlikləri, uşaqlarda yuxu problemləri və uşaqların ana südündən imtina etməklərinin səbəbləri haqqındadır. Proqramımız canlı yayımlanır. Suallarınız varsa 404-31-10 nömrəsinə zəng eləyə bilərsiniz. Həmçinin həkim alt xətiş Instagram səhifəmizə də suallarınızı yazıb göndərə bilərsiniz. Qonağımız Xətai Estetik Klinikasının həkim pediatri Kənan Qarayevdir. Və Kənan bəy, digər bir mövzumuz, qeyd elədim ki, uşaqların ana südündən imtina etməklərinin səbəbləri. Nəsə, çox zaman biz qeyd edirik ki, analar özləri istəmirlər və yaxud da müəyyən səbəblərdən vermirlər, ana südü ilə qidalandırmırlar. Amma çox elə bəzi hallarda da elə uşaqlar özləri imtina edirlər. Nə səbəblər ola bilər? İlk olaraq biz fizioloji səbəblərdən danışaq.
ilk aylarda ana uşağa bir süd verməyə başlayan zamanlarda təbii ki ilk körpədir və alışma məsələləri baş verməlidir və ilk olaraq südün az gəlməsi müşahidə oluna bilər ilk həftələr ərzində. Bu zaman biz tövsiyə edirik ki, səbirlə düzgün istiqamət tutaraq uşaqlarını qidalandırmağa davam etsinlər. Hansı ana ki bunları bu dediyimiz yolla davam edirlər, onların uşaqlarında biz dediyimiz vaxta qədər ana südünün qəbulu davam edir və uşaqlar sağlam qidalanmış olurlar. Hansı analar ki səbirlə davranmırlar və onlar tez bir zamanda səbirsizlik göstərib süni qidalara keçirlər və qısa bir vaxt ərzində onların uşaqları ana südündən imtina edir və ana südünlə dəfələrlə uşağa xeyri az olan və süni bir qidanı verərək davam edirlər. Ana südündən uşaqlar ilk yenidə olan zamandan imtina edən zamanlarda ilk baxmaq lazımdır ki, uşaqda burun tıxanıqlığı var, yoxsa yoxdur. Əgər burun tıxanıqlığı varsa, təbii ki, uşaq ana südü içməkdən imtina edəcək. Bu halda yeganə istifadə edəcəyimiz yol adi fizioloji məhlulundan burunu yumaqla biz onun burun yollarında olan tutulmanı və yaxud da orada olan bir sekresiyanı təmizləyə bilərik və yaxud da xüsusi bir şeylərlə burun yollarını təmizləyərək biz oradan sekresiyanı təmizləyərək uşağın qidalandırılmasına davam edə bilərik. Növbəti bir faktor uşaqların yuxarı tənəffüs yollarında, bu qulağında, boğazında və yaxud aşağı tənəffüs yollarında imtina zamanı ilkin baxacağımız şeylərin ikincisidir bu. Bir problem varmı? Əgər bunlarda da bir problem varsa, o aradan götürüləndən sonra uşaq rahat şəkildə qidalanacaqdır. Əgər yoxdursa, digər bir faktoru düşünə bilərik ki, uşaqlarda ilk 4 ay ərzində yenə də bağırsaqda sancıların köplərinin olmağı uşaqların həyat rejiminin pozulmasına təsir göstərə bilər ki, uşaq o zaman yeməkdən də imtina edə bilər ki, ilk olaraq bunu tənzimləmək lazım olacaqdır. Bu da normala dönəndən sonra yenə ana südündən imtina edirsə, biz artıq düşünəcəyimiz şey, bəzən 4-3 ayla 6 ayında bu hallar baş verərsə, biz bir diş məsələsinin üzərinə qayıda bilərik ki, uşaqlarda dişin çıxma mərhələləri yavaş-yavaş başlayır, diş ətlərində bir ağrı, qaşınmalar və yaxud oradan çoxlu selin ifrazı olması uşaqların ana südündən imtina və yaxud da qidadan imtina etməsi müşahidə oluna bilər ki, bunu da rahatlamaq lazımdır. Əgər bunları da baxan zamanı bir şeylər müşahidə olunmursa və 1-2-3 həftə ərzində yenə yeməkdə zorlanmalar uşaqlarda varsa, onda bir həkimə müraciət edərək onun altda yatan digər səbəbləri aradan götürmək lazımdır. Və bu zaman biz baxdığımız zaman bu məsələləri də aşkar etmiriksə, ananın uşağı qidalandıran zamanı süd vəzinin ona düzgün təqdim etməməsi müşahidə olunur ki, uşaq əziyyət çəkir və düzgün konfor şəkildə qəbul edə bilmir ki, ana südündən imtina edə bilirlər. Yəni də növbəli şəkildə ana südü süd vəzi ilə butulkada verilən qidalar verilir və bu da uşağın daha rahat qidaya dönərək ana südündən imtinası müşahidə oluna bilər ki, çünki butulkanın quruluşundan süd vəzinin quruluşunda fərq var. O daha rahat formadadır və o zaman da uşaqlar daha rahat bir şeyə öyrəndən sonra çətin bir şeydən boyun qaçırırlar və ona görə də buna çox önəm vermək lazımdır. Yəni, əsas məsələlərdən qeyd elədiniz və bizim ana südü ilə bağlı bəzi yanlışlıqlar var ki, mən istəyərdim onları da tam analarımıza istəyərdim aydınlıq gətirəsini. Çox zaman sual ünvanlayırlar ki, mən də qrip keçirdirəm hal-hazırda, temperatur bədən hərarəti yüksəlib, mən uşağa ana südündən belə deyə kəsməliyəm. Digər bir qidalara keçirlər. Bu nə dərəcədə yanlışdır? Bir aydınlıq gətirərdiniz. Bu sualın cavabı tam olaraq qrip olanda, öskürəndə uşağa ana südü verməyə davam etmək lazımdır. Hərarət müşahidə olunan zamanlarda uşağa ana südü davam etmək lazımdır. Hətta antibiotiklərin qəbul edən zamanlarda da hətta yeni bir məqalədə paylaşılmışdır ki, Amerikan Pediatri Təşkilatı adından ki, antibiotiklərin bir neçə növlərini qəbul edən zamanlarda da həkim təyinatı olarsa ana südünün davam edilməsində bir fayda var. Ona görə də özlərindən qərar qəbul edib və yaxud da qonşu mənə belə dedi, digər ana bunu etdi, belə oldu, olmaz. Əgər bir şübhəniz varsa, həkimlə məsləhətləşmək lazımdır. Ancaq yenə dediyim, bu olan səbəblərdə ana südünü dayandırmaq üçün heç bir əks göstəriş yoxdur. Əksinə ana südü vermək lazımdır. Bir tamaşaçımız qeyd edib ki, hal-hazırda hamilədir və hepatit C virus var. Qeyd edib, sonradan ana südü ilə mən uşağı qidalandıra bilərəmmi? Əks göstərişdirmi yoxsa? Qidalandıra bilər. Yəni, heç bir halda əks göstəriş deyil ana südündən. Və imtina səbəblərindən digər qeyd elədiniz təbii ki, uşaqda həm tənbəl öyrənirlər və qeyd elədiniz. Başqa digər hansı bir səbəblər ola bilər, hansısa bir atda yatan xəstəliyi də ola bilərmi?
bir səbəb də ola bilər ki, valideynlər uşaqları xoşlayırlar, çox isti eləsinlər otaqlarını, çox qalın geyindirsinlər və otaq temperaturunun düzgün tutmasınlar. Ancaq yanlış qərar edirlər. Normal otaq temperaturu 24-23 dərəcə, 20-23 dərəcə arası gündüz saatları, 18-19 dərəcə gecə saatları müşahidə oluna bilər və uşağı qidalandıran zamanı rahat geyimdə olmalıdır və uşaq tam komfort və normal sakit bir otaqda qidalanmağa davam etməlidir. Hər hansı bir otaqda əgər bir televiziya, bir səs varsa, orada uşağı qidalandıran zamanı uşağın fikri yayına bilər və yaxud da narahat ola bilər və ana südü qəbul etmədən imtina edə bilər. Bizim bir telefon zəngimiz var, qəbul eləyək. Sədava xanım, buyurun. Alo. Salam, Sədava xanım, salam, buyurun. Salam, xanım. Sualım həkimədir. Bəli. Belə bir sual verin. Mənim nəvəmin bir yaşı var, bir yaşı. Amma ki, onda elə bir ki, qurt var da. Malcə olunur, amma gedir təzdən qayıdır. Ana südü ilə də qidalanır. Belə bu, yəni ki, çox adam da deyir ki, ola bilməz, analizlər səhv deyir. Bu uşaqda bu qurt hardan keçə bilər. Amma onu da sizə deyim ki, valideynlərdə var. Yəni ki, bu həkimə indi bunu sual vermək istəyirəm ki, yəni ki, bu qurt belə bundan davam eləyəcək, malcələrlə zaten. Bu ola bilər, ola bilməz. İkinci sualım da ki, bu uşaq elə ki, dişsat çıxartmıyor. Amma ki, bütün həkimlərdən keçirmişik, deyir, yaxşıdır da. Heç nə yoxdur, yaxşıdır. Amma ki, diş çıxartmağa belə gecikir. Amma çox aktiv uşaqdır, hər aktivliyi var, belə yaxşıdır. Təşəkkürlər Sədabə xanım, sualınıza görə. Siz sağ olun. Salamlayıram və sualı cavablandırıram. Birinci sualın qurt məsələsindən cavabı ondadır ki, bəli, bəzi qurtlar var ki, onun biz aşkar edən zamanı ailəvi müalicə veririk. Əgər hansı bir uşaqda aşkarlanıbsa ona normal bir müalicə, amma ailə üzvlərinə bir profilaktik bir və yaxud da normal bir müalicə də verə bilərik. Və həmçinin də tək dərmanla iş düzəlmir, gigiyenaya önəm vermək lazımdır. Uşağın və ailə üzvlərinin alt geyimləridir, yataq və digər geyimləri düzgün gigiyenik tədbirlərin görülməsini biz çox göz önünə tuturuq və onlara başa salırıq. Çünki əgər bir dərman verib, biz bir qurdu bədəndən xaric ediriksə, gigiyenanın düzgün qurulmaması, evdə olan digər fərdlərin gigiyenasının düzgün qurmaması, bəli, bunun təkrar-təkrar qayıtması müşahidə oluna bilər. Ona görə də bir daha qidalansın. Görünür ki, bir yaşın tamam olub, yəni bu artıq qarışıq qidalanmadadır, uşaq ətraf mühitlə kontaktdadır, insanlarla kontaktdadır. Ona görə də bir daha qurdun növünü dəqiqləşdirib, ailəvi və yaxud da fərdi müalicə verəcəyimizi seçib və gigiyenanı necə qoruyacaqlarını düzgün marifləndirmək lazımdır. İkinci, o diş məsələsindən cavab ondadır ki, əgər bir uşaq bir yaşına qədər davamlı şəkildə D vitamini alıbsa, həmçinin də kalsiumun heç olmasa bir yaşına çatan zamanlarda bir dəfə bir kontrolda tutubsa, kalsium, qalium fosfat, azot fosfordur, bunlar kontrolda tutulubsa, bunlar normaldırsa və digər metabolik bir problemlər də yoxdursa, biz bu dişin çıxmasını gözləyərək səbirli olacaq. Yox, əgər bu araşdırmalar olmayıbsa, hökmən o nümunələrə baxılıb, onların hər hansı birində bir çatılmazlıq və yaxud da metabolik bir problem varsa, onu aradan götürərək biz bu dişin normal inkişafına kömək edə bilərik. Çünki tək diş deyil, digər sümük sistemlərində də problemlər müşahidə oluna bilər. Digər bir sualımızı mən səsləndirim. Uşağım 3 aylıqdır. Anadan olanda MG-yi tez bərkiyib deyə həkim D vitamini yazmayıb, gələcəkdə problem ola bilər. Bu məsələnə tez-tez üzləşirik. Bir neçə gün öncə də bir yenidə olmuş gəlib, 2 aylıq bir uşaqdır. Əmgək ölçüləri deyə bilər, kiçikdir, D vitamini durdurublar. Amma D vitaminin əmgək ölçülərinin kiçik və yaxud da böyük olmasına bir əlaqəsi yoxdur. D vitamini doğulan günlərindən bir yaş tamamına kimi verməyə çox vacib və tövsiyə edirik biz. Bir yaşdan sonra isə kontrol müayinə nəticəsində ehtiyac olan dozda davam edə bilərik. Ona görə də yenə söyləyirəm, əmgəyin ölçüsünün kiçik və böyük olmasına D vitamin bir əlaqəsi yoxdur. D vitamini biz veririk ki, uşağın gələcək inkişaf mərhələlərində, əzələ skelet sistemində, sinir sistemində və digər sistemlərdə bir problem müşahidə olunmasın. Çox xahiş edirəm, bunu davam etsinlər. Aha. Bizim Kənan doktor, son bir dəqiqəmiz qalıb. İstəyərdim fikirlərimizi yekunlaşdırardıq, zəhmət olmasa tamaşaçılarımıza son tövsiyələrinizi son bir dəqiqə ərzində. Baxın, verilən suallar və bizim mərufləndirdiyimiz məsələlər insanların tibbi marifinin az olması üzündən baş verən məsələlərdir. Ona görə də bir məsələ bütün xəstəliklər üzərindən gedir. Valideynin bir məsələ üzərindən şübhəsi varsa, onu mütləq inandığı, güvəndiyi bir həkimlə araşdırsın.
Əgər bunu edə bilmirsə, bir neçə həkimin fikrini alaraq bir qərar qəbul etsin və yaxud da şübhəli bir məqamı varsa, yazılan dərmanları qəbul etməsin, çünki uşaqların gələcək həyatına mənfi təsir göstərə bilər. Uşaqları dünyaya gətiririk ki, biz sağlam böyüdək, ancaq onları dərmanlar və lazımsız preparatlarla zəhərləmək biz heç tövsiyə etmirik. Kənan doktor, çox təşəkkür edirəm gəldiyiniz üçün, yenə faydalı məsləhətləriniz üçün bir daha gözləyəcəyik sizi. Təşəkkür edirəm. Əziz tamaşaçılarımız, bir daha nəzərinizə çatdırım ki, qonağımız Xətai Estetik Klinikasının həkim pediatrı Kənan Qarayev idi. Mən isə bizim proqramımızda təşkilatı dəstəyə görə Medex şirkətinə təşəkkürümü bildirmək istəyirəm. Tibbi, kosmetoloji, laborator və sanator kurort avadanlıqlarının satışını, quraşdırılmasını və texniki servisini, o cümlədən tibbi sərf məlzəmələrinin satışını həyata keçirən Medex MMC-yə dərin təşəkkürümüzü bildiririk. Mənim isə xüsusi təşəkkür məhz tamaşaçılarımız. Əlində gördüyünüz gözəl, keyfiyyətli geyimə görə orijinal İtalyan brendi olan Isabel Garcia butiknədir. Yaşından asılı olmayaraq, ölçüsündən asılı olmayaraq xanımlarımız əgər gözəl görmək istəyirsinizsə, zövqlü geyimlər əldə eləmək istəyirsinizsə, siz də buyura bilərsiniz. Fəvvarələr meydanında və Gənclik Molun 1-ci mərtəbəsində yerləşən Isabel Garcia butiknə bir daha təşəkkürlər. Mən sizinlə sabaha qədər sağollaşıram. Sabah yenidən görüşmək ümidi ilə sağlamlığınızı həkim işinə etibar edin.